Sazçı Aban ayının 11-də mətbuat sərgisində bir qrup Hizbullahilər tərəfindən döyülərək beləliklə bu tipdə yola salınır. Mən bayaq verilişimizin əvvəlində milli fəal Fərhad Sərvinaz Pərixani haqqında söhbətdə indicə biraz öncə bizə bilgi göndərdilər, yəni müvəssəq bir yerdən, mənbədən ki, həman bu milli fəal uzun zaman, yəni həbs zamanı işgəncələrə məruz qalıb, bir zaman bir müddət, yəni onun ucubatından narahatçılıq, yəni keçirib normal bir həyat yaşaya bilməyib, ağırları filanları olub. Amma sadəcə bir neçə gün bundan öncə bir təsadüf nəticəsində, yəni işlədiyi yerdə təkər partlayıb və təkərin partlaması nəticəsində o təkərdə beçə ring deyilən dəmirlər var ki, onlar partlayış nəticəsində çox fişarla, yəni atır və həman o dəmir sifətindən dəyib, beləliklə də həyatına son qoyub. İstədim ki, bu məlumatı da biz dəqiqləşdirdik və sizə təqdim eləyək. Hər halda Allah rəhmət eləsin. Əziz və hörmətli həmvətənlərimiz, mən bir daha Hatbırdla bağlı bilgini diqqətinizə çatdırıram ki, www.yunaz.tv ekranda gördüyünüz, lütfən bu web siteyə daxil olun. Orada ekranda həman bir səhifə çıxacaq və orada yazır ki, bizi hansı peyk antenindən daha çox izləyirsiniz? Orada seçənəklər var. 1. Telestar 12, 2. Yutulsat, 3. Hatbird. Lütfən hansından izləyirsinizsə, ora həman yerə səs verin. Bəli, o gördüyünüz o qırmızı mürəbbə şəklində olan pəncərə, yəni çərçivəsi qırmızı, içərisi ağ, ki orada yazılır ki, bizi hansı peyk antenindən daha çox izləyirsiniz? Təkrar edirəm, Telestar 12, Yutulsat və Hatbird. 3 seçənək var, 3 yəni qozinə var. O qozinələrin birini seçin, yəni hansı ki, hansından ki istifadə edirsiniz və orada siz səs verirsiniz. Orada bir yeri vote yazılıb səs vermə və oranı tıklayanda, basanda siz səs vermədə iştirak edirsiniz. Beləliklə də Yunaz TV də müəyyən edir ki, hansı peykdən daha çox. İndiki yəni gördüyünüz o rəqəm göstərir ki, Hatbird yəni hamısından daha çoxdur. Yəni birinci Hatbird-dır, hələlik ikinci Yutulsat və Telestar 12 üçüncü yerdədir. Nəzərə alın ki, hal-hazırda Yunaz TV hər üçü peyk vasitəsilə yayın yapır və aldığımız bilgilərə əsasən də video görüntülər və səs sistemləri çox yaxşıdır. Yenə də əgər hər hansı bir əsrlilər olsa, lütfən bizə xəbər verin, ta onun keyfiyyəti ilə bağlı üzərində işlər geçsin. Bir daha mən xatırladıram ki, bütün bunların hamısı, yəni 24 saatlik fəaliyyət göstərən Yunaz TV, 3 peyk vasitəsilə yayın yapan bütün dünyaya Yunaz TV, Sayın Obalı bəyin çəkdiyi əziyyətlərin nəticəsindədir və birbaşa o, yəni bu işləri öhdəsindən gəlir və millətimiz üçün bir rifah təhsilində yaradıb, bir imkandır yaradıb bu. Hər kəs gəlir öz sözlərini deyir, hər kəs öz fikrini deyir. Haqqımızı, hüququmuzu yiyə bilmirlər. Yesələr də həman ifşa olunurlar. Biz zəlzələ bölgəsində də gördük ki, İran dövləti ört bastır elədi. Amma biz bunu həman, yəni, başladıq bu məsələni videolar göstərməyə, haqqında söhbətlər, telefonlar açıq oldu və yüzlərlə, bəlkə bir neçə müddət ərzində minlərlə insanlar telefon açdı, sözlərini dedilər, müsahibələr təqdim elədik. Yəni, nümunə üçün mən deyirəm zəlzələ. Yəni, çoxlu məsələlərə təbii ki, yer verir. Yunaz TV-nin verilişlərində çox çeşidli və önəmli yəni verilişləri var. Burada ana dilimizlə bağlı verilişlər var, musiqi verilişləri var, rəssamlıq üçün verilişlər var, rəqslərimiz burada, yəni təlimlər verilir, canlı yayımda gündəlik mövzulara toxunulur. Filmlər, bədii filmlər, ədəbi verilişlər, yəni müxtəlif müsahibələr və s. təbii ki, Yunaz TV vasitəsilə 24 saat ərzində sizə təqdim olunur. Bu, yəni hər gün 8 saat və hər veriliş 2 dəfə təkrarlanır. Məcmu olaraq, yəni cəm olaraq 24 saat veriliş gecə-gündüz, yəni Yunaz TV sizin ixtiyarınızdadır. Bu sizin televiziyondur, milli televiziyonuzdur. Yecanə hələlik bir televiziyondur. Ümid eləyirik ki, yəni sayı get-gedə çoxalsın ki, başqa televiziyonlar kimi nə qədər say çox olsa bir o qədər də yəqin ki, daha da millətimizin oyanışında
xidmət göstərəcək. Əziz həmvətənlər, əziz soydaşlar, qısa bir ara alırıq. Aradan sonra çox dəyərli bir sənətçimiz və vokal ustası bizimlədir, canlı yayımızdadır. Sanaz xanım Nikinamla söhbətimizi davam edəcəyik və gözəl musiqi və yeni musiqi parçaları bu axşam sizə təqdim edib, eyni zamanda telefonlarınızı da açıq qoyacaq. Qısa fasilədən sonra bunların hamısı efirdə olacaq. Buyurun. Hörmətli günaslı və tamaşaçıları, kanalımız həm də Hotbird mahvarəsi tərəfindən yayımlanmaqdadır. Hansı bir səbəbə görə bu məsirlə bizi izləyə bilməsəniz, o zaman Telestar 12 və Yutelsat mahvarələri vasitəsilə yayımımız davam etdiriləcəkdir. Yaşayan Türk xalqı çoxları Azəridir, yox, Türk xalqı, Azər el adıdır, az bir qovudur, hər yanı əlləşkən, Azərbaycan yanı əlləşkən, qovumlar orada yaşayan, yaşasın Azərbaycan! Sazı bas bağrıva dümrüldürilsin! Əlbəttə mən hədlə bir kiçik şeir oxuyam, mən hədlə bir kiçik şeir oxuyam. İranam yurdu mənim göz bəbəcimdir, yurdumu gözümdən ata bilmirəm. Birdən el havası vırır başıma, sızdıram, süpədək yata bilmirəm. Bir yanım çəkilə, bir yanım bat-bat, sulqanır boynuma dolaşır qat-qat. Dəli şeytan deyir risalətin sat, hələ var qiyrətin sata bilmirəm. Sazı bas bağrıva dümrüldürülsin, bir döyüş havası çal dədə qurqut, dəlilər səs versin, səsim ucalsın, dəlilər səs versin, səsim ucalsın, sözümdən süzülsün bal dədə qurqut, bir səssiz zəmirsiz diyarda qaldım, səsimi savalan dağına saldım, savalan ucaldı, mən də ucaldım, qoymadım qəddola dal dədə qurqut, bir döyüş havası çal dədə qurqut. Sazı dinləndir, sazı bas bağrıma bir çəkim haray, sol mirim, o quzum, öz bəkim haray. Qalmışam dustada babacım, haray, bir döyüş havası çal dədə qurqut. Qalmışam dustada babacım, haray, bir döyüş havası çal dədə qurqut. Haqqımı tülkülər, çatdallar yeyir, mənə yad, yadlara qardaşım deyir. Əynimi çıxardı, bəyninə geyir, demirsən haqqını al, dədə qurqut, alıram, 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 sazı çal, çal dədə qurqut. Gedirəm dağlara cingizli salam, gedirəm dağlara cingizli salam, daşların qopardı başına salam, gedirəm dağların sinəsin sökəm, dağlardan yaşayış haqqımı alam, bir qələm ver mənə sənətlər təkin, qoluna qol verim ulu babəkin, mən qarla deyiləm, məndən al çəkin, qarpalam, gedirəm zirvədə qalam, gəlmişəm elimin haqqını alam, gedirəm elimin haqqını alam, sağ ol. Bəli, şairin başın el ucaldar, başız həmişə savalandan da uca olsun. Varlıqda bütün var yoxumuz şeir-i qəzəldir. Hər bir qəzəlim ellərə ra, türkə
məsaldir. Mən Cəfəriyəm, söz yazaram türkü dilində. Türkün balası, türkülü aləmdə gözəldir.